Bismillahirrahmanirrahim. İnşallah bu günleri 29. ikinci cildin 29. dersinin 3. hissəsini çəkəcəyim, sonuncu hissəsini. Əl-əhadisu-şərifətü. Hadis sözünün cəmidir, yəni şərif hadislər. Qala Rasulullah sallallahu aleyhi ve aleyhi ve sellem. Rasulullah sallallahu aleyhi ve sellem demiştir. Qala, yani dedi mənasını verir, demişti. Mən kənə yu'minu billahi ve yevmil ahiri fələ yu'zi carahu. Mən burada şərt ədatıdır. Kim və ya əgər kim mənalarında verir. Yəni əgər kim və yaxud kim. Yəni şərt ədatıdır. Şərt ədatları da əksər hallarda, yəni əksər şərt fiilləri, ədatları, həmçinin bu da yəni gələcək zaman bildirir. Amma özündən sonra kənə gəldikdə keçmiş zaman bildirir. Yəni kənə və fiil şərt fiilindən sonra kənə gəldikdə keçmiş zaman bildirir. Burada deyir ki, kim Allaha və axirət gününə iman gətiribsə, kim Allaha və axirət gününə iman gətiribsə, burada yalnız sözünə kəsirə verən bir hərf ucarıdır. Vavla bağlanır elə bir. Bura bir hərf ucarı buna da təsir edər. Yəni kəsirə verib. Kim Allaha və axirət gününə iman gətiribsə, fələ yuqzi carahu. Car qonşu deməkdir. Yəni öz qonşusuna əziyyət etməz. Bu da fə ilə başlayan bura mən şərt ədatının cavabıdır. Şərt feili olur, bir də şərtin cavabı olur. Bura şərt feilidir. Bizə şərtin cavabıdır. Şərtin cavabı çox vaxt fə ilə başlayır. O da yerinə görə, yəni bəzi yerlərdə fəsiz də gəlir, amma çox vaxtı fə ilə olur. Yəni yerinə görə dəyişir fə ilə və ya fəsiz. Yəni şərtin cavabıdır. Şərt feili də ki, feil muzari olduqda şərt feilinə sukun, şərt feili sukunlu olur və şərtin cavabı da sukunlu olur. Burada şərtin cavabı olduğuna görə sukunludur və sukun əlaməti olaraq da demişdi ki, burada əzə yuzi feilidir. Burada əslində yuzi olmalıydı. Sadəcə o sukunlu olduğuna görə şərtin cavabıdır. Sukunlu olduğuna görə o ya düşübdür. Demək ki, qeyri salim hərflər, yəni vavdır, yadır, o sukun əlaməti olaraq düşürlər. Burada ya olduğuna görə düşübdür. Yəni şərtin cavabı sukunlu olur. Yəni kimdir Allaha və axirət gününə iman gətiribsə, öz qonşusuna əziyyət etməz. Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləmə. Əl-müslimu mən səlimə-l-müslimuna min lisanihi və yadihi. Deyir, müsəlman, mən burada ismi mausuldur. Demişdi, mə keçmişdi bundan əvvəl, demişdi, mə də ismi mausul və ya bizim dildə nisbi əvəzlik deyilir. Yəni, qarşıda keçəcək əlləzi, əlləti mənalarında. Yəni, elə bir mən, mə qeyri-aqil varlıqlar bildirirdi. Yəni, nə ki, o şey ki, mən isə insanları bildirir. Yəni, kim ki və yaxud da o kəs ki mənasında. Yəni, müsəlman, yəni o kəsdir ki, səlimə, yəni sağ-salamat olmaq feilidir. Yəni, müsəlmanlar, yəni digər müsəlmanlar onun dilindən və əlindən, yəni sağ-salamatdırlar. Yəni, müsəlman, digər müsəlmanlar onun dilindən və əlindən sağ-salamat olan kəsdir. Qalə Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm Əl-müslimu əxul-müslim. Müsəlman müsəlmanın qardaşıdır. Əxul-müslim burada izafə şəkilində işlənir və xəbər olduğuna görə demişdi, izafədə bura bir dənə vav əlavə edilir. Əxul-müslim, yəni müsəlman müsəlmanın qardaşıdır. Qalə Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm Xayrun nəsi ənfəuhum linnəsi. İnsanların ən xeyirlisi onların insanlar üçün ən faydalı olanıdır, ən faydalısıdır. Ən fəu burada ən faydalı deməkdir və əfəalü vəznindədir. Əfəalü vəznində olan bu isimlər, bunlara əfələ təfsil deyilir. Yəni, müqayisə dərəcəsi və ya üstünlük dərəcəsi bildirirlər əfəalü vəznində gələn bu isimlər. Müqayisə və ya üstünlük dərəcəsi. Müqayisə dərəcəsində olduğunda daha mənasında olur, məsələn, daha faydalı mənasında. Üstünlük dərəcəsində olduqca isə ən faydalı, ən mənasında gəlir, ən faydalı.
Və üstünlük dərəcəsini bilməkdən ötürü, yəni əsasən yəni özündən sonra başqa isimə izafə olunur və yaxud da burada yəni özündən sonra başqa isimə, yəni hum zəmrinə birləşirdi. Yəni və yaxud da başqa bir isimə izafə olunduğu da, yəni əsasən ən mənasında gəlir, yəni üstünlük dərəcəsində. Və sonu tənvin qəbul etmir. Yəni əfəli vəznində olur, tənvinsiz olur. Tənvinsiz olduğuna görə də, yəni kəsrə əlaməti də fəthə olur da, yəni kəsrə əlamətində də fəthə olur. Xayrun nəs, yəni insanların, burada da xayrun sözü əslində əfəli təfsildir. Yəni xayrun sözü xeyirli mənasında verir, amma əfəli təfsil kimi də işlənir. Yəni daha xeyirli, ən xeyirli mənasında da işlənir. Baxmayaraq əfəli vəznində deyil, amma bu söz yəni o vəznində də işlənir. Elə bir ki, əfəli vəznindəki kimi, yəni əfəli təfsil kimi işlənir. Yəni ən xeyirli mənasında. Yəni deyir, insanların ən xeyirlisi onların insanlar üçün ən faydalı olanıdır. Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləmə inna akmala lil mu'minina imanan ahsanuhum akhlaqan. İnna demiş ki, təkid adatıdır və özündən sonraki ismə fəthə verir. Həqiqətən akmala müminin, müminlərin ən kamili. Burada əkmələ feil deyil, isimdir. İnnənin ismidir. Yəni, əkmələ formasında feil də var. Yəni, bitirmək mənasında olmalıdır. Tamamlamaq, bitirmək. Yəni, bu kimi mənalar verir. Amma bu feildir. Burada, çünki innədən sonra gəlir. İnnənin ismidir. İnnənin ismidir və əslində əfəli vəzindədir. Bu da əfələ təfsildir. Yəni, buradakı kimi əfələ təfsildir. Yəni, ən kamil və yaxud da daha kamil mənalarında. Burada özündən sonra başqa isimə izafə olunub. Deməli, burada ən kamil mənasında və yaxud da ən mükəmməl mənasında. Mükəmməl, ən kamil. Yəni, əfələ təfsil, üstünlük dərəcəsində burada. Yəni, müminlərin ən kamili və yaxud da mükəmməli nə cəhətindən? İmanən, iman cəhətindən. Burada imanda təmyizdir. Təmyiz də sonu bu cürünə, yəni tənvin fəthi ilə bitir, yəni bu cürünə olur. Təmyiz, yəni sözün sonunda bu cür gəlir. O da yəni təmiz o şeydir ki, yəni açıqlamaq üçün, yəni qaranlıq qalan bir məsələni açıqlamaq üçün. Yəni möminlərin ən kamili, yəni nə cəhətindən ən kamili? Yəni bizə qaranlıq qalıbdı. Yəni nə hansı cəhətdən? Burada yazır ki, yəni iman cəhətindən. Buna təmiz deyilir. Yəni möminlərin yəni imanca, yəni iman cəhətindən ən kamili əhsanuhum əxlaqa. Burada da əhsanu əfəla təfsildir. Yəni onların əxlaq cəhətindən ən yaxşısı, əhsanı, yəni ən yaxşı, ən gözəl mənalarında, onların ən yaxşısıdır. Əxlaqan da burada təmyizdir. Yəni deyir, möminlərin iman cəhətindən ən kamili, onların əxlaq cəhətindən ən yaxşı olanıdır. Yəni hansı ki mömin, yəni əxlaqı yaxşıdırsa, deməli onun imanı da kamildir. Qala Rasulullah sallallahu alayhi və alihi və sallam: "Nahnu qawmun la na'kulu hatta najua." Nəhnu biz qovmunda qovm və yaxud da ki cəmaat mənasında işlənir. Yəni biz bir qovmu yaxud da cəmaatı, yəni lə nəqulu, yəni yemirik. Hətta nəcu'a. Burada hətta-dan sonra bir dənə ən məstərə adatı var. Yəni bu nəcu'aya bir dənə fəthə veribdir. Yəni son məstərə təvil edib. Yəni məstərə adatı var burada bir dənə. Yəni acmayana dək, yəni acana dək və yaxud da yəni acana dək, yəni yemirik biz. Yəni yeməyən bir qovmuk. Biz acana da ki yeməyən bir qövmü və ya da acana da ki yeməyən bir cəmaatıq. Qala Rasulullah sallallahu aleyhi və səlləm: "Əl cənnətu təhtə əqdəmil ümməhəd." Ümməhəd ummun sözünün cəmidir, yəni ana sözünün cəmidir, anaların. Əqdəm də qadəm sözünün cəmidir, yəni qədəm, pəncə, ayaq mənasını verir. Yəni ayaqların, yəni cənnət deyir, anaların ayaqlarının təhtədə altında deməkdir, yəni altındadır. Təhtə, zərfdə altında mənasını verir, özündən sonra kesimə izafə kimi işlənir, yəni kəsrəli edir özündən sonra kesim. Yəni cənnət anaların ayaqları altındadır. Qala Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm: "Mən la yərhamun nəsə, la yərhamuhullah." Buradakı mən də şərt ədatıdır. Yəni, kim insanlara rəhm etsə və yaxud da əgər kim insanlara rəhm etsə, yəni rəhm etmək, yəni bağışlamaq mənasında. Yəni, kim insanlara rəhm etsə və yaxud da rəhm etməsə, bağışlamasa, lənə, yəni inkar ədatıdır.
Kim insanlara rəhm etməsə, bağışlamasa, Allah da ona rəhm etməz. Hu da burada qayıdır mən ədatına. Yəni Allah da onu bağışlamaz, Allah da ona rəhm etməz. Qala Rasulullah sallallahu aleyhi ve aleyhi ve sellem Ətəimu l-cai'a və udul məriza. Ətəimu burada əmr fiilidir. Ətəamə, yəni yedirtmək fiilinin əmr formasıdır. Kişilərə, cəm kişilərə. Yəni ki dedikdə yəni həm qadınlar da aiddir, kişilər də aiddir. Yəni, burası vəzn cəhətindən yəni kişilər cəhətindən, kişilər vəznindən. Yəni ac cai'a da burada məf'uldur, sonu fəthəldir və ac mənasını verir. Yəni acı yedirdin. Və udul məriza, məriz xəstə deməkdir. Xəstəni ziyarət edin və yaxud xəstəyə baş çəkin. Ədə yaudu fiilinin əmr formasıdır. Əmr formasıdır və bu fiil qayıtmaq mənasında verir. Yəni geri qayıtmaq mənasında, qayıtmaq mənasında. Həmçinin baş çəkmək, ziyarət etmək mənasında verir. Yəni xəstəni ziyarət edin. Yəni acıları acı yedirdin və xəstəni ziyarət edin. Qala Rasulullah sallallahu aleyhi və sallam Leysə minna mənə qəşşə muslimən. Leysə deyil mənasını verir. Minna da, yəni bizdən deyil. Mən, yəni mən burada ismi mausuldur. Yəni o kəs ki qəşşə, yəni aldatdı və yaxud da xəyanət etdi feildir. Yəni feil mazidir. Aldatma, xəyanət etmək mənasında. Muslimən də müsəlman. Yəni hər hansı bir müsəlmanı. Yəni deyir, bir müsəlmanı aldadan kəs bizdən deyil və yaxud bir müsəlmana xəyanət edən kəs bizdən deyil. Təmməl cüz-üs-səni bihamdillah və yəlihil cüz-üs-səlisu. Təmmə, yəni tamam oldu, cüz, yəni cild, yəni hissə, cild mənasında burada. Yəni ikinci cild, yəni ikinci cild tamam oldu, həmd olsun Allaha. Və yəlihil cüz-üs-səni, yəli, vəliyə yəli feili ki var, yəni arxasından gəlmək mənasını verir. Hi də qayıdır, yəni cildə, yəni ikinci cild sözünə. Yəni onun, yəni ikinci cildin arxasından üçüncü cild gəlir. Yəni deyir, ikinci cild tamam oldu, ya həmd olsun Allaha, və onun arxasından üçüncü cild gəlir. Yəni ikinci cild burada sona çatdı. İnşallah gələn dərs üçüncü cildin birinci dərsində başlayacaq. Salamat qalın.